Dəyərli vaxtınızı sərf edib bu gün dəvətimizi qəbul etmisiniz. Bu zala təşrif buyurmusunuz. Əslində könül istərdi ki, Azərbaycan seçiciləri üçün daha gözəl salonlar məşğul edilsin, daha gözəl mərkəzlər məşğul edilsin. Könül istərdi ki, Azərbaycanda Azərbaycan Respublikasının Milli Məclisində bütün namizədlər üçün bərabər imkanlar yaradılsın, təbliğat imkanları, təşviqat imkanları. Könül istərdi ki, Azərbaycan Respublikası Milli Məclisində birbaşa Azərbaycan xalqının hüquqları ilə məşğul olacaq, Azərbaycan Respublikasının mənafelərinin qorunması ilə məşğul olacaq o insanların seçimi üçün bütün məhəllələrdə, bütün küçələrdə, Respublikamızın hər bir kəndində, hər bir bucağında, hər bir ocağında ciddi şəraitlər yaradılsın, şərait yaradılsın, geniş üfüqlər açılsın. Amma təəssüflər olsun ki, bu ilbəil bu proses biraz ağırlaşmağa doğru gedir. Amma bütün bunlara rəğmən, hələ də Azərbaycan insanında təpər var ki, öz bu xalqın içindən bu qədər kataklizmlərə, bu qədər problemlərə rəğmən, ortaya çıxıb sizin haqlarınız üçün, elə bizim də haqlarımız üçün öz nüfuzunu, öz çəkisini, hətta öz canını ortaya qoyan insanlar var. Öz canını ortaya qoyan insanlar deyəndə elə biraz Mübariz İbrahimovu xatırladım. Bugün onun doğum günüdür. Azərbaycan Respublikasının milli qəhrəmanı, Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan bütün böyüklərimizin, qardaşlarımızın ruhunu bir dəqiqəlik sükutla yad etməyinizi rica edəcəm. Allah rəhmət eləsin. Allahın rəhməti o insanların üzərindədir ki, onlar mübarizələrindən geri dönmür. Mübarizə tək səngərdə deyil, mübarizə tək əldə silah deyil. Bəzən insanların mübarizə ilə bağlı yanlış analizləri olur. Ümumiyyətlə, düşünmək lazımdır ki, sonuncu yüzyıldə əsas mübarizə siyasi mübarizədir, əsas mübarizə masanın arxasında gedən mübarizədir və dolayısıyla deyim ki, əsas mübarizə bugün sizin apardığınız mübarizədir. Daha doğrusu ayın 9-unda aparacağınız mübarizədir. Hansı ki o mübarizə sözün həqiqi mənasında millətin taliyi məsələsidir. O həmin gün millətin taliyi həll olunur. Həmin gün Azərbaycanın taliyi həll olunur. Baxın, son 25 ildə Azərbaycan, son 30 ili demirəm, son 25 ili deyirəm. Son 25 ildə Azərbaycanda nə qədər ciddi sıxıntılar olub bu yöndən. Azərbaycan Respublikasının Milli Məclisinə kifayət qədər təsadüfi insanlar yol tapa bilib. Kifayət qədər sizin dərdlərinizə biganə insanlar yol tapa bilib. Dərdləriniz niyə deyirəm? Əslində, Bəxtiyar müəllim deyirdi ki, əgər olmasaydı dünyaca dərdim, dərdin yoxluğunu mən dərd edərdim. Çünki dərd əslində insanın kimliyidir, dərd əslində insanın özünü tanımasıdır. Dərd elə əslində insanın mübarizəsidir, dərd olmadan mübarizə də olmur. Ola bilsin ki, biraz bəlkə də danışıb başınızı ağrıda bilərəm, belə kobud ifadə edeyim. Amma istəyirəm ki, 9 fevralın fərqində olaq, 9 fevralın bizə nə verəcəyini düşünə bilək, 9 fevralın da bizdən nə ala biləcəyini düşünə bilək. 9 fevral bizə Ruslan İzzətli və onun kimi sizin sözünüzü deyə biləcək insanların Milli Məclisə düşməsini də təmin edə bilər. Daha doğrusu biz özümüz üçün təmin edə bilərik. Və ya indiyənə qədər adını çəkmək istəmədiyim tiplər ki var, onların Milli Məclisdə şəxsi mənafelərini, öz ailələrini belə təmsil eləyə bilməyəcək gücdə olan insanların orada sizin adınızdan danışmağa, sizin adınızdan yetkili olmağa, daha doğrusu sizin adınızdan kürsü məşğul etməyə yükləndiyi bir gün ola bilər. İnanmıram ki, siz tarifimizə elə yazacaqsınız. Çünki bu birbaşa, burada deyil bütün yazılar, taliyə Allah yazır,
Ama biraz da insanın özü yazar. Niye? Çünkü insana Allah cüz-i ihtiyar diye bir şey vermiş. Yani cüz-i ihtiyar nedir? Biz dolayısıyla öz talihimizi biraz da özümüz yazarız. Çünkü Allah yolu verir, ayağı verir, teperi verir ama yolu biz yediriyor. Ona göre ben olabilsin ki biraz çok uzattım. Üzül istiren bütün büyüklerden burada karşıda bizim aksakallarımıza eyleşip her birisinin karşısında baş eğilen bizim çok hürmetli Azerbaycan Respublikası'nın geçmiş tersil naziri, ben konaklar arasında görürüm, ondan evvel baş nazirin mavini, Azerbaycan tersilinde ve Azerbaycan içtimai siyasi hayatında en büyük sözü demiş Firudun Belim Celilov, meclisimizde iştirak edir, bu tedbirde iştirak edir, isteyirem onu bir alkışlayasınız. Ve benim gibi gençliğin birçok hissesi, belə deyim, Firudin Cəlilovdan Burgun Eyyub'a minnettardı. Çünkü belki de onların o islahatları olmasaydı, onların o davası olmasaydı, onların o mübarizesi olmasaydı, belki de bugün biz yəqin ki ali təhsilli değildik. Yəqin ki ali təhsilli değildik. Hatta birazdan sonra ben Ruslan İzzetli'nin o gözəlim tercüme-i halını size təqdim eləməyə çalışacağım ki onun içerisinde bizim namizədimizin xarici universitetlərdə, xarici məktəblərdə təhsil aldığı proqramlar, təhsil artırma kurslarında olması ilə bağlı məlumatlar var. Bütün onların bizim məmləkət üçün, məmləkətimizin insanları üçün o üfüqlərin açılmasında bu insanların, bu dava adamlarının böyük rolu olmuş. Hansı ki, elə burada yaşlılar bilər o 80-ci illərin axırlarında Azərbaycan insanlarının o gözəlin meydanı doldurmağı, o gözəlin meydanda Azərbaycan insanının, Azərbaycan cəmiyyətinin haqlarının bütün dünyaya çatdırılması və bütün bu proses məhz o böyük insanlar tərəfindən, bizim Firudin müəllim kimi insanlar tərəfindən belə deyim, orqanizə olunurdu. Və bugün onun burada olmağı bizim üçün çox xoşdur. Ruslan İzzətliyə dəstək verməsi çox xoşdur. Təşəkkür edirik öz adımdan və namizədimiz adından. İndi mən istərdim ki bizim bir slayt olmalıdır. Səhv edəmirəmsə, bir slayt. Biz onu izləyək, ondan sonra mən davam edəcəm. Oh,
biraz bundan evvel buradan ayrılmamıştan dedim ki tercüme-i hal hakkında danışacağım. Ümmetli Ruslan İzzet'in tercüme-i halını seslendireceğim ama sonra düşündüm ki burada Ruslan İzzet'in en artık seçmiş seçicileridir. Yani Ruslan İzzet'in seçmiş adamlardır. Ona göre düşünürüm ki ona vak sergilemeye değmez. Çünkü tanıdığınız adamın tercüme-i halı hakkında etraflı danışmaya ihtiyaç görmürüm. Ama bu medamda isterdim ki sizin alkışlarınızla ve sizin ayın 9'una kimi sizin namizet, 9'undan sonra sizin vekiliniz olacak Ruslan İzzetli'nin özünü burada davet edeyim. Ve sizin karşınızda bugün Ruslan Bey bu görüşün adını teşekkür görüşü koyup seçicilerine teşekkür görüşü. Aziz dostlar, hər birinizi xoş gördük. Burada bizim məhlə liderlər var. Sarayevdən, Niyapıldan, Şirvanidən, Babəkdən o məhlə liderləri ki, o məhlənin səsi bizim olacağına əminik. Biz 21 günü bugün tamamladıq və düşündük ki, bir təşəkkür edirik bu adamlara ki, seçkinin olmadığı bir dönəmdə, baskının olduğu bir dönəmdə bu adamlar bütün təhdidlərə, bütün oyunlara baxmayaraq bizə qucaq açdılar, bizə dəstək verdilər. 21 gün ərzində biz və seçki qaracağımızın üzvləri 10 min evə daxil oldu. Biz 10 min evi sadəcə digər namizədlər kimi qapının ağzına buqret qoyub getmədik. 10 min evi döydülər və məlumat verdilər. Və bu günlərdə də yenə biz seçkiyə çağırış məktubu verəndə onun nəticəsini gördük. Neapolda, Sarayevdən, Babəkdən, digər küçələrdən dedilər ki, bu hansı namizədin dəvətnaməsidir? Biz seçimimizi etmişik. Bizim gənclər deyəndə ki, etmişsiniz seçiminiz, amma bu dəvətnaməni götürün. Bəlkə fikriniz dəyişər, deyib yox. Biz o adamı seçmişik ki, 5 ildir bu dairə üçün çalışıb. Mən 2015-dən Xətai üçün çalışmışam. Yüzlərlə insanın hüququnu qorumuşam. Yüzlərlə şəhidin, Qarabağ qazisinin problemlərini qabartmışam. Ona görə mən Xətai insanının yanında üzüm ağ, ağlım açıqdır. Bir namizət bu gün kənd əhmətliyə gedib Vətən müharibəsi abidəsinin qabağında seçilərlə görüşüb. Bizi dəstəkləyən bir müəllimə 64 nömrəli məktəbdə dərs deyir. O namizədə deyib ki, bizim səsimiz Ruslan İzzətlinindir. Çünki bu kənd əhmətlidə narkomaniya problemin ən çox qabardan olub. Məhəmməd Hadidə bir il, üç il əvvəl ağaç qırlanda icra başçısı Razım Məmmədovdan döyüşən olub. O deyib ki, mən onun kimi namizət deyiləm, mənim hökumətlə problemim yoxdur. Onun hökumətlə problemi var. Hər kəsi sevirəm. Məni sevəni də, sevməyən də. Mənim yalnız seçicinin, xalqın, yeməyinə, puluna, göz dikənlərindən problemim var. Bu xəta insanı kim incidir incisin, onun qarşısında mən varam. Millət vəkili olsam da, olmasam da. Bugün bəziləri küçələrə adam salıblar və göstəriblər ki, bugün görüş yoxdur. Görüş ləğv edilir. Bəzi yerlərdə icra hakimiyyəti bizə məlumatlar gəlir. Konsertlər keçirdirirlər ki, bura gəlin, bura toplaşın. Bu dairədə çoxları konsert verir. O konsertə gedənlər də müğənniyə görə gedir. Amma bu seçki günü seçkiyə gedən insan təbii ki 100% olmayacaq. 10% mi olacaq, 20% mi olacaq, 15% mi olacaq bilmirəm. Ora gedən insanlar həyatın dəyişmək üçün gedəcək. Mən buradan hökumətə səslənirəm. Bu da televiziyalar canlı yayın edir və çoxların da qulağı buradadır. Siz bir demokratik seçki keçirin burada. İcra hakimiyyətinizi, jeflərinizi, məktəblərinizi bir kənara çəkin. Bir demokratik seçki keçirilsin. Kim qutudan çıxacaqsa mən onu təbrik edəcəm. Amma siz icra ilə, jekçiləri ilə, məktəb müəllimələri ilə bir oyun quracaqsınızsa, artıq 2010-2015 deyil. Mən bu seçkiyə gələndə seçicilərimə söz vermişəm və mən tək-tək namizədlərdənəm ki, bütün məhəllələrdə olmuşam, bütün məhəllələrdə və bütün məhəllələrdə görüş keçirmişəm. Mən dəqiq bilirəm ki, Məhəmməd Hadidə nə qədər ev var,
bu evin neçə faizi kirakeşdir, neçə faizi orada qalır. Mən bilirəm Seyid Əzim Şirvanı neçə bina var, o binanın neçəsi mənə səs verir. Mən bilirəm ki Sarıyev'de neçə bina var, o binanın neçəsi mənə səs verir. Və çox önəmli bir şirkət də burada bir sorğu keçirib, nəticələr də bilirik. Kimsə bu dairədə haram qatmasın. Kimsə yenə 15 ildir 5 qoyun güdə bilməyən bir şəxsin burada deputat etməsin. Və yaxud da adı bir dəftərdə olmayan, özü bu dairə üçün bir şey etməyən insanlara dəstək verib səsi parçalamasınlar. Bu dairədə çox ciddi oyunlar gedir. Və bunu da hər biriniz bilin. Mən bütün seçicilərimə bu gün də mənə zəng etdilər. Hər birinə dedim, hər biriniz bir qonşunuzu seçki yapar. Və dirənin, mən özüm səhər saat 8-dən gecə saat 1-ə qədər mən bu dairədə gezəcəm. Gələcəcək həbs olmacaq. Gələcəcəksə öldürsünlər, amma mən haqqımı kiməsə verməyəcəm. Mənim 30 yaşım var. Mən indiyə qədər bir çox qurumlarda çalışdım və bir çox yerlərdə fəaliyyət göstərdim. Kimsə bu ölkədə durub deyə bilməz ki, Ruslan İzzətli bizim haqqımıza girir. Mən kimisə haqqına girməmişim. Və icazə vermərəm ki, kimsə də mənim haqqıma girsin. Bugün evdə mən seçki qərargahına gələndə Niyapul 7-dən bir ana mənə zəng elədi. Dedi, mən şəhid ailəsiyəm, anasıyam. Bir gəlinimdir, iki dənə nəvəm var. Mən sənin görüşünə gələ bilməyəcəm. Çünki gəlinim bir seçki, niyə seçkində işləyir, uşaqlara mən baxmalıyam. Amma mənim səndən bir xahişim var. Dedi, 29-u gedəcəm. Səməfron ağa kitabxanada səs verəcəm. Əhmətli metrosum üstündədir. Dedi, mənim səndən bir xahişim var ki, gəl mən sənə xeyir dua verim. Bax, bu dairədə nə qədər şəhid ailəsi var, nə qədər Qarabağ qayısı var, nə qədər bu axşam mən övladıma nə pişirəcəm deyə ah nalə çəkən analar var, ha? Onların mən heç vaxt səsin qoymayacam kimsə uğrasın və gecə səhərə qədər döyüşəcəm. Əzizlərim, bu ölkədə uşaq pulu problemi var. Mən bütün məhəllələrdə qabartmışam. 2006-cı ildə uşaq pulu verilməsini dayandırdılar. Dövlət hər bir uşağa sahib çıxmalıdır. Mən bir çox namizədlər kimi bu dairədə bir-iki namizəd çıxmaq şərti ilə. Bir çox namizədlər kimi mən seçkidə gəlməmişəm bura. Mən hər zaman bu dediklərimi qabartmışam. Və ona görə evlərə göndərdiyim, hər bir evə göndərdiyim məktubda demişəm. Bu məktubu oxu, gəlib həmən an səs vermə. Bir mənə araşdır, mütləq hər evdə bir internet var. Özün araşdıra bilməsən də övladın araşdırsın. Ondan sonra gəl səs ver mənə. Mən hər zaman demişəm. Əgər dövlət 18 yaşına qədər bir uşağa yardım etmirsə, uşaq pulu vermirsə, ona sahib çıxmırsa, biz hansı üzlə gedib o uşağa əsgərliyə aparacaq? Mən bu ölkədə yaş sensin hər zaman qabartmışam ki, artıq bunu mən demirəm, Dünya Səhiyyə Təşkilatı deyir ki, Azərbaycanda orta yaş həddi artıq 60-65 arasında düşüb. Siz kimə pensiya vermək istəyirsiniz? Onu hər zaman qabartmışam. Mən təhsildə rüşvəti qabartmışam ki, savadsız bir toplum yetişdirirsiniz ki, o toplumun beyni yox, mədəsi idarə edir. Onu da hər zaman demişəm. Səhiyyə məsələsini qabartmışam. Bizim bu ərazidə nə qədər dövlət xəstəxanası var? Gedin görün, o dövlət xəstəxanasında bir savadlı qalıq qaba biləcəksiniz? Yox. Amma dairəmizdə olan özəl xəstəxanalara gedin, qəbulə belə düşə bilmirsiniz. Çünki sizin aldığınız təqaidlə, əməkli ilə o özəldəki müayinə təxnik anasibdir. Bunu hər zaman qabartmışam. Məclisə düşəndə də qabartacaq. Bizim ərazimizdə bir qapalı məhsə var, həbsxana. Həbsxanaya getdi, digər namizəd dostlarla. Və mən orada da mətbuata çıxanda çıxama verdim ki, mən bilirəm, burada 900 nəfər məhbus var və bunun nəticəsi gecə necə olacaq, onu bilirəm. Dəyişdirəcəklər öz xeyirlərlə. Amma dedim ki, mən harada Azərbaycan insanı var, gedəcəm, qoy görsünlər ki, bu insanların haqqını deyən, onların hüquqlarını qoruyan insanlar var. Və orada da biz fikirlərimizi dedik və o həbsxanadan bizim seçki qərargahı şahiddir və bizə qərargahı gələn burada da var, daimi seçkilərimiz var, hər gün gəlirlər qərargahı, onlar da şahiddir. Ən azı bir 7 məhbusun ailəsi gəlir. Onlardan tərtər içində olanlar da var idi. İnanslı məhbus ailələri də var idi və digərləri də var idi. Və onlara mən söz verdim, 9 fevral nə olur olsun, nəticə necə olursa fərq etməz. Mən sizin hüquqlarınızı qoruyacaq. Mənim vəkil dostlarım, hüquqşünas dostlarımdan xahiş edəcəm, sizlərin hüquqlarını qorusun. Bu dairədə məcburi köçkünlər də var. Bizim əraziyə gəlirlər, qərargaha gəlirlər.
Və otomatikana deyirlər ki, sən bizim namizəd deyilsən, amma öz namizədini daqlarda bilmirik. Xahiş edib bizim səsimizə səs ver. Mən demişəm, 9-undan sonra sizə də bütün hüquqi yardım edəcəm. Millət vəkili, hakimət məni bıraqsa da, bıraqmasa da. Çünki biz seçkidən seçkiyə gələnlərdən deyilik. Mən hər zaman demişəm, biz ölkədə dəyişiklik etməyəsiniz. Mən Amerika gedirəm, Avropaya gedirəm, beynəlxalq tədbirlərə gedirəm. Mən istəmirəm ki, mənim ölkəm geridə qalmış bir ölkə kimi görünsün. Mən istəmirəm mənim ölkəm əmək haqqının, insan haqqlarının, demokratiyanın, təhsilin, səhiyyənin ağır olduğu bir ölkə kimi görünsün. Axı bizim buna potensialımız var, bizim buna sərvətimiz var. Şərait yaradın, imkan verin, bu millət ayaqda dursun. Bax, biz bunu dəyişmək istəyirik. Bəzən ayaq seçicilərimiz var, deyir ki, bir millət vəkili nə edəcək parlamentdə? Bəli, bir millət vəkili çox şey edə bilməz. Amma bir millət vəkili sənin səsin ola bilər. Mən məhəllədə də görüşdə demişəm ki, bəzi namizədlər gələcək ki, mən yol çəkəcəm, bina üzü təmiz həll edəcəm, binanın üstünü dürləyəcəm və s. parç salacam və s. İnanmayın o namizədlərə. Bilin ki, onlar yalancıdır. Millət vəkili işi bu deyil. Millət vəkili sənin səsindir. Sənin parlamentdə təmsilçindir. Bəli, mən seçiləndə gedib o Rafiq müəllimi yaxasından tutacam ki, necə ki mən müxalifətdə olanda jurnalistlərlə, digərlərlə bir yerdə Razim Məmmədovu tənqid edirdi ki, niyə bu ağaçları qırırsan, niyə buranı obyektlər tikirsən, niyə bu şəhəri məhv edirsən deyirdimsə, indi millət vəkili kimi deyəcəm ki, qıra bilmərsən bu ağaçları. Nədən bu binaları, zirzəmləri quru sularla doludur, burada insanlar xəstəliyə məruz qalır. Və hər bir bu evdə yaşayan hər bir gənc, hər bir uşaq potensial asma xəstəsidir. Bunu qabardacaq. Bir seçici mənə yazmışdı ki, mən dializ xəstəsiyəm. Xahiş edən bunu qabardım. Bu ölkədə 4500 dializ xəstəsi var. Yəni, böyrək çatışmamazdan əziyyət çəkən xəstə var. Amma nə bir laboratoriya var, nə bunlara sahib çıxan bir xəstəxana var, nə dövlətin proqramı var, nə bir qanunverici orqanı var. Bax, bunu qabartmaq lazımdır. Mən bu insanların səsi olmaq istəyirəm. Ona görə 9 fevral hava çox pis olacaq. Qarlı, yağışlı bir hava olacaq. Amma bir çoxlarımızın yaşadığı yerlə məntəqə arasında 3-5 dəqiqə məsafə var. Siz seçkiyə gedin. Bizdə məlumat var ki, hətta seçkiyə getməyən insanların vəsiqələrini toxuyurlar ki, başqaları onların yerinə səs versin. 39 seçki məntəqəsi var. Hər bir məntəqədə müşahidəçimiz olacaq. Mən ATƏT-lə danışmışam. Beynəlxalq təşkilatlarla danışmışam. Və buradakı olan digər dost, inandığım, prinsipal namizədlərlə danışmışam. Biz səsimizi qoruyacaq. Biz icazə verməyəcəyik ki, nə 15 il buda adı olub öz olmayan keçsin, nə də hakimiyyətin hər hansısa bir qurduğu oyunla kimlərsə keçsin. Buradan bir nəfər parlamentə gedə bilər, o da xalqın seçdiyi şəxs. Ona görə mən döyüşəcəm. Və sizdən xahiş edirəm. Döyüşməyin. Məntəqə qabağına gəlməyin. Amma mütləq səs verməyə gəlin. Bu dinç bir mübarizədir. Siz gəlirsiniz, hətta sizdən soruşdurma kimə səs vermişsiniz? Əgər məktəbdə, bağçada, xəstəxanada işləyirsinizsə, deyil hökumət namizədinə səs vermişik. Amma sizin kimə səs verdiyinizi bir Allahınız, bir vicdanınız bilir. Bəzi məktəbdə müəllimlər var. 17 sayılı orta məktəbdə, 95 sayılı orta məktəbdə, bağçalardan zəng edirlər, yazırlar mənə. Və bizim də bir də qərargahımızın yaxşı şəhərində onda bildim ki, hansı küçüyə bukletlər və çap materialları verildi, hər birisi mənə zəng elədi. Telefonuma və yaxud da WhatsApp-la və s. Hətta ailəsinə belə şəkil çəkdi ki, bizim səsimiz sizindir. Bir çoxu deyir ki, bizi karşıya da cəlb etməyəsin, amma biz getməyəcəyik. Və burada da məlumələr var, mənim tanıdığım məlumələr var, həkimlər var. İnsan vəzifəsini itirə bilər, insan pulunu itirə bilər, onu tapmaq asandır. Amma insan ki, vicdanı itirir, onu tapmaq çox çətindir. Mən hər şəhətə xahiş edirəm, vicdanımızı itirməyək və övladımızın gələcəyinə sahib çıxaq. Biz qorxduqca, biz geri çəkildikcə, daş qoğuşuma dəydi, mənə nə dedikcə vəziyyət daha da pisləşir. Mən millət vəkili mandatım başqa yollarla da ala bilərdim. Mən də digərləri kimi məhdaqlıq edərdim, yaddaqlıq edərdim. Bəzən ağa qara deyərdim, qarıya ağ deyərdim. Amma mən onu edə bilmərəm, mənim 30 yaşım var. Bəzən mən məhəllərdə görüşəndə kiçik bir problem olur, deyirdi, bunu həll edə bilərsinizmi? Deyirdi, mən dostlarımla danışım, hüquqi yardımca, əgər edə biləcəksə edək. Bəzən dostlarım mənə deyir ki, söz ver, edərik. Deyirdim ki, mən yalan danışa bilmərəm. Çünki mən gəncəm.
Sağ bu məhliyə gələndə bir ana, bir gənc, bir qardaşı yaxamdan tutub deməsin ki, niyə yalan danışdın? Mən yalanı sevmirəm və heç kəsə yalan deməmişəm. Amma mən seçilərimə söz verirəm ki, 9 fevraldan sonra sizinlə birlikdə bu şəhəri daha gözəl edə bilərik. Və 33 saylı Xatay 1-ci seçki dairəsi bütün dairələrə, ölkəyə səs çıxara bilər və göstərə bilərik ki, həqiqətən bir nəfər çox şey həll edə bilər. Həqiqətən bir nəfər insanları dinləyə bilər, onların məhəlləsində, küçəsində görüşüb, onların dərdi ilə bir yerdə yanıb və o dərdi həll edə bilər. Amma bəzən məhəllələrdə deyirlər ki, mənə biz seçdik, amma tapa bilmirdik. Xeyr, onu siz seçməmişsiniz. İnsan onu seçənə xidmət edər. Məni Xətayı seçəndə, mən Xətayıya hesabat verirəm. Mən gəlib Xətayı insanına görüşürəm ki, növbət dəfə seçilib və yaxud daha başqa iddialarım olsun. Amma məni bir nəfər seçəndə, mən artıq ona hesabat verməyə başlayıram. Və o bir nəfərin diktəsilə addım atıram. Məsəl üçün, mən gəlib artıq icra hikmətin yaxasından tuta bilmirəm ki, niyə talançılıq edirsən? Çünki yuxarıdan zəng edirdi ki, nə edirsən o bizim adamdır. Və yaxud da mən deyə bilmirəm ki, məhkəmələr niyə ədalətli deyil. Çünki yenə yuxarıdan zəng edirlər ki, nə edirsən, səni vəkil təyin edən biz yox, haqq deyil. Ona görə sizin problemlərinizin həll edilməsi üçün sizdən birinə hər zaman sizin haqqınızı müdafiə edən amma səs verir. Bu seçki qutaracaq. Nəticə necə olsun, mən yenə də haqlarımızı müdafiə edəcəm. Mən yenə danışacağım ki, bu ölkədə nələrsə yoxdur. Və bu ölkədə narkomaniya, bizim şəhərin əsas problemi. Əhməddən mənə zəng edib deyirlər ki, xanımlar, biz saat 9-dan sonra küçəyə çıxa bilmirik. Və mən 2015-də demişəm orada, 2017-də demişəm. Necə olur, bu narkotik saxmaq cinayət, çəkmək cinayət, amma hər yerdə də var. Elə bir sistem qurmuşsunuz ki, bu tapacıya dönüb. Deməli, bunu satan da, bunu idarə edən də eyni adamlardır və o əllər kəsilməlidir. Çünki narkomaniya düzər olan bir gənc, nə özünə, nə ailəsinə sahib çıxa bilər, nəinki şəhərə, nəinki ölkəsinə, nəinki millətinə. Ona görə mən hər kəsdən xahiş edirəm. Gəlin, kifayət qədər problemlər var bu şəhərdə. Narkomaniya başalıb gedir. Xətanın internetlə təhsilinə baxın, qəbul sayaşı alışır. Səhiyyət, xəstəxanlara baxın, dövbət xəstəxanlar, vəziyyət daha da pistir. İnsanların durumu daha da pistir. Mən elə evlərə getdim ki, o evlərə gedəndə orada ağlamadan çıxmaq mümkün deyil. Bax, bunların hər birini, bu problemlərin hər birini biz bir yerdə həll edə bilərik. Yox, düşünsəniz ki, nə dəyişəcək, mən getməyim. Səsküdür, hava soyuqdur, qar yağır, çoxundur. Yenə bu problemlər olacaq. Yenə mən danışacağım, mətbuata danışacağım, televizorlara danışacağım. Amma bu çıxış yolu olmayacaq. Dəyişmək pək məndən asılı deyil, sizdən asılıdır. Məndən asılı olan nədir? Sizi utandırmadan. Məndən asılı olan nədir? Siz baxanda, bax bu mənim millət vəkilimdir. Deyib gurur duyasız, digər millət vəkilərinə baxanda deyəsiz ki, bunu kim göndərib ora? Ayıbdır, danışanı tanırım. Bax, belə bir millət vəkilini istəyirsinizsə, mütləq qonşunuzla 9 fevral seçkilərə gedin. Əziz dostlar, təlimatlar gedin, indi artıq başlayıblar, əl ayağa düşüblər. Çünki artıq dünənə qədər bu yox idi. İndi bizə məlumatlar gəlir. Məktəblərdə, bağçalarda və digər yerlərdə hökumət bir iki nəfər namizədi qabağa verib, onun kampaniyasından başlayır. Bu gün də konsert verirlər ora. Dostlarımızın aldığı məlumata görə bu konserti icra hökuməti həll edir. Biz bilmirik ki, bu oyun burada 15 il olan Hüseyin Bala Mirələmov üçündür, yoxsa başqası üçündür. Amma bilin, adı nə olub olsun, fiziki quruluşu necə olub olsun, o yuxarıdan gələcəksə sənə xidmət etməyəcək. Sənə xidmət edən yalnız sənin yanından gəlmiş, yalnız sənin sözünü deyən, yalnız məhlə-məhlə ev-ev gəzən insanlardır. Və o insanlara səs verir. Və burada 16 namizət var, 4 nəfər icra hakimiyyətinin danışığından çəkildi geri. 12 namizət var. Hər biri gedin araşdırın. Burada Sarayevdən, Babəkdən, Niyapuldan, Əhmədlidən, Telmovdan adamlar var. Gedin araşdırın, çətin deyil. 2 dəqiqə vaxtınız gedəcək. Ya özünüz, ya da oğlunuz. Deyin, bu namizədən ümumiyyətlə bir altısını araşdırsanız, internetdə bu adam haqqında məlumat yoxdur. Bu necədir? Vətən xanidimi? Bu millətə xidmət edibmi? Bu millətə təhqir edibmi? Bu məlumat yoxdur. Yəni siz parlamentə gedirsiniz. Parlamentə o adam seçilməlidir ki, onun bir intellektual bazası olsun. Bu ölkə üçün bir nələrsə etsin, bir fəaliyyəti olsun. Bunu belə Google tanımır, seçici adam tanıyacaq. Qalır 4 nəfər namizəd, 5 nəfər namizəd.
o 5 nəfər namizədin içərisində gedin, araşdırın, baxın, görün indiyə qədər sizin yanınıza kim olub, kim sizin haqqınızı deyib, kim qorxmayıb o adamı seçin. Çünki parlament qanunverici orqandır. Parlament icraçı orqanı, yəni Nazirlər Kabinetinə, prezidentə, məhkəmə sisteminə bir növ nəzarət edən və təftiş edən bir bu orqandır. Onun üzvü müstəqildir. Məsəl üçün, indi büdcəni görür, dekabrda büdcə müzakirə olunur. 160 səhifəlik bir kitabı 10 dəqiqə müzakirə edirlər. Yəni 160 səhifəlik bir kitab bir millət vəkili ən yaxşı halda bir 5 saat oxuya bilərdir. Amma bunlar bir büdcəni, bir kitabı 10 dəqiqə həll etdilər. Baxmadılar hansı nazirliyə nə qədər pul ayrılır, icra hakimiyyətinə nə qədər pul ayrılır, bu büdcənin təsnifatı nədir, bu büdcədəki sosial problemlər, sosial rifah nə qədər əhəmiyyətlidir, 52% niyə tikintiyə ayrılır, təhsilə, səhiyyə 1-2% ayrılır. Bunu sormadılar. Elə adam seçməlisiniz ki, onu sora bilsin. Səsi baş nazirin, spikerin, müdafiə nazirinin, digər nazirlərin yanında əsməsin. Ona görə 12 nəfərə baxın, görün ki, indiyə qədər haqqı deyəndə, insanların hüquqlarını qoruyanda kimin səsi əsməyibsə, bax o adamı parlamentə göndərir. Məmur görəndə səs əsən, sənin vəkili olanmaz. Mən sizin vaxtınızı çox almayacağım, çünki burada mənim tanıdığım adamlardır. Mən burada həm də evlər qazandım. Mən Neapolda Ayda xanımın evini qazandım. Mən Cəmal həkimin evini qazandım. Mən Vaqif müəllimin evini qazandım. Mən onlarla ev qazandım. Ülviyyə xanımın evini qazandım. Şirvanidə. Hər kəsin evini qazandım. Və o adamlara inanıram ki, o adamlar məhləsi ilə, qonşuları ilə seçkə gedəcək. Biz bilirik ki, bizim 16 saylı məntəqədə səsimiz nə qədərdir? Bu 17 saylı məntəqə görürsün bunu. Əslində bu qanunun pozulmasıdır. Deputatlığa namizəd seçki məntəqəsində təbliğat apara bilməz. Bizim komandamız gəldi, araşdırdı ki, bu məntəqə yoxdur. Və biz danışdıq, yazdıq, bu məntəqəni yaratdılar burada. Belə məntəq olmaz. Bu seçki məcəlləsinin pozulmasıdır. Burada giriş adını, çıxış adını bilinmir. Bax, belə bir hüquqsuz bir sistemlə mübarizə aparır. Bir dairə sədrimiz var, məcəlləni bilmir. Mən bayaq da danışan dedim, mən səndən xahiş edirəm. Mən sənə məcəllədən xüsusi yerləri çıxardım mən özüm. Çünki sən oxuyan adam oxşamırsan, sən orta məktəbdə 3 nöqtə qurtarmışsan. Mən xüsusi bir A4 çıxardım, sən maddələri əzbərlə, mən sənlə danışanda narahat olmayayım, çünki məzahir kanalı o, Telegram qurmaqdan bezmişik biz. Telegram qururuq, həll edirsən, Telegram qururuq, həll edirsən. Da poçta bizi tanıyır ki, mənim yenə Telegram qurmağa gəlmişsiniz. Bax, bu qədər bir hüquqsuz, bir savadsız bir idarə etmənin varca var. Amma kimlərsə düşünməsin ki, burada icra hakimiyyətinə, nazirə, məktəb direktoruna yalakalıq etməklə keçəcək olmaz. Mən demişəm, qutular sayılacaq, 100 nəfər gələcək, kimə səs verəcək, o da çıxacaq. Hər məntəqədə 100-1300 seçici var. Və bizim müşahidəçilərimizdə sabah yenə onlara təlim keçiriləcək, maksimum çalışacaq ki, qoruyaq. Mən özüm və bu da olan digər namizədlərlə xahiş edəcək. Bir yerdə, çünki artıq kampaniya bitib, kim nə kampaniya aparıb, kim nə qədər səs alacaqsa, o qutuda görünəcək. Biz, əsas prinsipə, bu da 2-3 namizəd var ki, onunla bir yerdə biz səsimizi qoruyacaq. Axşam saat 9-da da dairə seçki komissiyasının qabana gedəcəm. Mənə 100 nəfər səs veribsə, o səs orada görünməlidir. Mənə 5 nəfər səs veribsə, o səs orada görünməlidir. Burada 16 saylı məntəqə var, burada bir çox seçilərimiz var, burada Şahmat klubda. 2015-də təkcə oradan 15 nəfər seçici mənə şəkilini çəkib WhatsApp-la göndərmiş ki, məlum, biz sizə səs verdik. Axşam qutudan 7 nəfər çıxdı. Yəni, mənim orada tanıdığım bir dostum, iki dostum, elə ailəsi 11 nəfərdir. Necə oldu, mənim dostum da mənə xəyanət elədi, səs vermədi. O adam ki, 21 gün 2015-də mənə görə kampaniya aparırdı, gecə gündür çalışmırdı, səs verməyə gəlində mənə səs vermədi. Artıq olmayacaq. 2015 seçkilərinə görə biz Avropa Məhkəməsində şikayət etmişik. Bu dairə haqqında 2005-2010 seçkilər haqqında qərar verilir. Anormallıq odur ki, dövlət toplam 40 min manat cərimə olub seçki saxtakarlığına görə. İnşallah yaxın günlərdə də yeni Avropa Məhkəməsi qərar verəcək və mənim 2015-də haqqımı yediklərinə görə 20 min manat mənə pul ödəyəcəklər. Mən ona söz vermişəm, o 20 mini hansı gün alsam, 2020-də alsam, 2020 təhsil sisteminə görə, 2021-də alsam, 2021 təhsil sisteminə görə. O 20 min pul alacağım, bu xətayda 600 baldan yuxarı kim bal toplasa, universitet
qəbul zamanı. Mən o 20 manatı böləcəm, həmən tələblər təqaüd kimi verəcəm. Çünki mən inanıram ki, bu toplum savadlı olacaqsa, bu toplum oxuyacaqsa, təhsilə meyilli olacaqsa, mən də rahat olacaq. Çünki toplum gedib yol çəkənə, park salana səs verməyəcək, onun haqqını qoruyana səs verəcək. Ona görə biz çalışmalıyıq, mənim sizdən də xahişim odur. Çalışın, övqatlarınız oxusun, yatırım övqatlarınıza qoyun. Bizi bunlar rəiyyət hesab edir. Bunlar deyir ki, bunlardan nazir olmaz, deputat olmaz. Bunun atası qəssabdır, getsin qəssab olsun. Bunun atası müəllimdirsə, uzaq başqa gedib kəftdə müəllim işləyə bilər. Bunun atası taksi şoförsə, getsin burada taksi şoför olsun. Ancaq deyir, biz ola bilərik, amma araşdırsan görərsən ki, bizim babamız, dedemiz bey olub, bunlarınki hamamda kisəs olub. Bak bu dəyişmədir. Və biz göstərməliyik ki, kisəsinin oğlu da nazir ola bilər. Əhqət can oğlu da nazir ola bilər. Bu haq bizimdir, sahib çıxmalıyıq və birlikdə dəyişəcəyik. Qorxmayın, mən qorxmuram. Çünki hər birimiz öləcəyik. Birimiz böyrək çatışmamazlığından, birimiz xərçəkdən, birimiz ürək çatışmamazlığından. Heç nə qorxmaq lazım deyil. Mən həyatdan böyük arzum olub ki, mən öləndə məni ailəm ağlamasın. Mən öləndə desinlər ki, bu adam eldən gedir. Bax, eldən getmək üçün, el üçün çalışmaq lazımdır. Elin qarşısında alın açı olmalıdır. Ona görə mən həyətlərə girəndə o sevgini görürdüm. Elə seçici var idi ki, deyirdi ki, mən 92-də gedib səs vermişəm. İndi səs verməyəcəm, inanmıram. Amma danışırdım, hətta bir namizət vardı burada. Onun biz məhləsinə getdik, sonra bildik ki, oradan namizətdir. Onun məhləsində dedi ki, qadınlar, biz elə belə səs eşitməmişdik 5-6 ildir. Sən haqqı deyirsən, biz gəlib sənə səs verəcəyik. Və onlardan da xahiş edim ki, bu mənim qonşumdur, bu mənim qohumdur deyib səsi görməyin. Səsi o adamlara verin ki, o sizin haqqınızı müdafiə edəcək. O sizin hər zaman yanınızda olacaq. Mən 30 yaşım var. Mənim bu ölkə üçün xəyallarım var. Mən özüm də bu şəhərin sakiniyim. Həzərstanda yaşayıram. Mənim bir körpü övladım var. Mən hər gün düşünürəm ki, bu bir ildən sonra bağçaya gedəcək. Bağçaya hara qoyum? O bağçaya qoyduğum dövlət bağçası, mənim övladım, müəllimi sabah gəlir bu seçkilər məntəqələrində saxtakarlıq eləyəcək. Və yaxud da mən necə dövlət məktəbinə qoyum ki, o məktəbin müəlliməsi gəlib bu seçkilərdə saxtakarlıq eləyəcək. Mənim oğluma məktəb vaxtı saxtakarlıq eləmə, yaltaqlıq etmə, oğurluq etmə deyən bir müəllim sonra gəlib bu seçkidən oğurluq edib kiminsə haqqına girəcəksə, o necə mənim oğluma tərbiyə verə bilər? Ona görə bu hər birimizin bir uçurumudur. Bunu dəyişməliyik. Bax, Ermənistan dəyişdi, Gürcüstan dəyişdi. Bəzən strateji getmirsiniz, bilirəm. Bu ölkədə ümumiyyətlə kimi qaldırsam desəm, axırıncı dəfə nə zaman strateji çoxu bilməyəcək. Bir çoxlarınız bəlkə maşın aldığı üçün Gürcüstana getmirsiniz. Görürsünüz, Gürcüstan necə dəyişdi. Ermənistan dəyişdi, Şərqi Avropa dəyişdi, bizlə bərabər SSR-in tərkibindəyik. Qırğızistan dəyişdi, artıq Özbəkistan belə dəyişməyə başlayıb. Yalnız biz qalmışıq. Niyə? Çünki bizi elə tərbiyə ediblər ki, yalnız bizi mədəmiz idarə edir. İcazə verməməli ki, bizi mədəmiz idarə etsin. Bizi başımız idarə etməli ki, bu gedişat doğru deyil, bu gedişat dəyişməlidir. Ona görə inanıram ki, biz 9 fevralda burada olan məhlə liderləri öz qonşularıyla, öz yaxınlarıyla seçkiyə gedib bir dəyişir edəcək və bu dairə bir çox dairələrə örnək olacaq. Əgər bu da demokrati bir ses keçiriləcəksə, mənim düşündüyüm bir iki namizət var. Onlar seçiləcəksə, mən olmasam da olar. Mən təbrik edəcəm. Yox, adı belə Google-da olmayan. Harbisa bir müəllim işləyib, harbisa bir elmi işləyib. Gətirib burada icra hakimiyyəti, kimlərsə seçiləcəksə, alınmayacaq. Bütün gücümlə, bütün dostlarımla, komandamla, səhərə qədər çalışacağım, o dairə ləqv olur. Ya xalqın seçdiyi gidəcək parlamentə, ya da dairə nəticəsi ləqv olacaq. Yox, elə verirsinizsə mənə tutun. Çünki mən insanlara söz vermişəm ki, mən sizin səsinizi qoruyacaq. Ya tutulacaq, ya qoruyacaq. Bu insanlara bir örnək vermək lazımdır. Allah hər birinizə yar olsun. Allah sizi sizin qarşınızı tanıdırmasın. İnşallah bu tanıdırmayacaq. Necə ki bugün məhlələrə gəlib, Allah üçün rahat danışıram. Türkiyəyə getdim, hətta mənə dostlarım dedi ki, bu da özünə çox enerji vermə, bu da yazacaqlar səsimizi. Dedim, yazsınlar, biz video çıxış edib, bunu reklama qoruyacaq, bütün millət baxsın. Biz bu türkiyəyə gəldik, dedim. Burada onsa səs vermə nəticəsi önəmli deyil, bu da qapalı müəssisədir. Biz gəldik ki, burada o əzilən insanlar var. O bizim səsimizi bilsin ki, düşünsün ki, bu ölkədə hər kəsi pulundan alma mümkün deyil.
Bu ölkədə hər kəs yaltaq deyil. Bu ölkədə barmaqla sayılan insanlar var ki, onun haqqı müdafiədir. Onlardan biri də bizik. Tanısın, sabah bizə sahib çıxsın. Sahib çıxar ki, sahibsiz qalmayan. Sağ olun, Allah əmanət olun. Sağ olun. Getmirik, getmirik. Hələ bir deyin görək, dəyişirik. Mən istəyirəm, ikicə dəyişirik. Bizim Firudin müəllimin ürək sözləri var. Firudin müəllim, aşağıda da danışa bilərsiniz, gəl bura. Yox, elə. Deməli, Firudin hoca bizim Kudu Məmmədovun üzünü gəncliyə tut, səsin gələcəyə çatsın tabiri ilə desək, o zamanın gənclərindəndir ki, Azərbaycanın hürriyyəti üçün hələ 60'ların sonunda dava, gizli dava başlamış insanlardandır. Gizli mübarizə başlamış insanlardandır və bugün elə hocamız, Xudu hocanın, Xudu müəllimin yolunu davam elətdirərək bugün gəncliyə dəstək verir. Xudu müəllim, buyurun, söz sizindir. Sağ olun. Ruslanın danışığı mənim biraz təsir elədi mənə. 30 il bundan qabaqki günlər gəldi, durdu gözümün qabağında. O vaxt mən də gənc idim, universitetin müəllimi idim. Heç deputat olmaq istəmirdim. Tələrim dedi ki, müəllim, siz də verin. Biz kömək edib səni keçirdəcəyik. Nəsə ağlıma batdı, mən də getdim, sənədlərimi verdim. O gənc tələbələrim məni zorla deputat seçdirdilər. Niyə seçdirdilər? Çünki onlar məni ədalətli mədəm kimi tanıyırdılar. İstəyirdilər ki, ədalət üçün nə isə dəyişsinlər. Hətta mənim konkurentim, rəqibim rayonun birinci katibi idi. Binəqədi rayon, 90-cı ildə çöpək getirdi. Bütün polis, jek, məktəblər, xəstəxanalar hamısı çalışırdı ki, o birinci katib keçsin. Amma tələbələr sandıqları sonra mənə danışırdılar. Qucaqlayıb tuturdular ki, ora buletin atmasınlar ələdə. Bunlar niyə deyiləm? Deməli, xalq istəyəndə istədiyini seçə bilir. Əgər gücünü bir yerə toplaya bilsə, xalq həm bir şey arzusuna çatır. Mən sizin vaxtınızı çoxalmaq istəmirəm. Amma bir-iki detal demək istəyirəm. Bax, o gənclər məni seçdi. Mən onların qarşısında borçluydum. Əvəzini verməliydim. Onların da bacısı var, qardaşı var, əmisi oğlu var, inusta girməlidir. Yaşlılar bilir o vaxt inusta necə girirdilər. Siyahı tutulurdu, adamı olan, pulu olan siyahıya düşürdü. Savadlı gənclər inusta girə bilmirdilər. Mən özüm 10 il, 15 il qəbul imtihanı götürmüşəm universitetdə. Siyahını qoyurdular qabağa, 5 vermək olmaz. Yaxşı bilir, 4 yaz. 4 yazırsan, konkursa düşürürsən. Fikirləşdim, bunun qarşısını necə alım? Test imtihanlarını gətirdim. Və çox çətinliklə gətirdim. Adlarını çəkmək istəmirəm. Dövlətin başında olan adamlar qəti yaxın qoymurdular. 2000 tələbəni bəziləri bilir. Test imtihanından keçirdik, göndərdim Türkiyəyə. 2000. Ondan sonra gördülər ki, bu test imtihanı ədalətlidir. Yəni, bilən girir. Ondan sonra razılıq verdilər ki, artıq Respublika üzrə keçirdik. Rəhmətli Vurğun da mənim dostum idi. Onun prinsipal olduğunu bilirdim.
Gətirdim, qoydum ora, vurğunda bax belə keçirdi Respublika üzrə. Allah rəhmət eləsin. Bu yaxınlarda etirdi onu. Bunu deməkdə məqsədim nədir? Yəni, Ruslan burada danışır, deyir, onu eləyəcəm, bunu eləyəcəm. Ruslan artıq yetişmiş bir kadrdır. Bizim o vaxt siyasi kadrlarımız yox idi. Bəyək bəy dedi, biz Xudu müəllimin əlindən çıxmışdıq. Xudu müəllim Respublikada bir nömrəli ziyalı idi, çox onu tanımır bugünə qədər də. Bir nömrəli. Ondan sonra 2, 3, 4 yer boşdur. Bəlkə 6-cı, 7-ci ziyalılar var idi qatda. Allah rəhmət eləsin, onun qədər millətini sevən, onun qədər savadlı olan, onun Nobel mükafatını təqdim eləməliydilər, istəməyənlər oldu. Biz Xudu müəllimin əlindən çıxmışıq. O mənə dərs deməyib. Rəhmət deyil ki, bəydə, mən də ona müəllim deyirdik, öz müəllimiz sayıdıq. Biz o məktəbi, o insanlıq məktəbini keçmişik. Və nə isə millət üçün, xalq üçün, əgər bir damcı bir iş görə bilirdiksə, vicdanımız rahatlanırdı ki, bax, bunu elədim. Qarşımızda qardaşlar, bacı var, o qədər çətin işlər var. Bugün Respublika elə bir günə düşüb ki, mütləq belə gənclərə bizim ehtiyacımız var. Ki, bunlar gedib o kürsülərdə otursunlar, mənim nəvələrim üçün heç olmasa bir şey eləyə bilsinlər. Sizin uşaqlarınız üçün. Biz yaşımızı yaşadıq. Artıq yerimizi gənclərə verməliyik. Adam var, 30 ildir, 35 ildir parlamentdə oturub. Çoxunu da tanıyıram, Salam Mələküm də var. Artıq insanlar ayılıb. Gedirlər indi kəndlərə səs yığmaq üçün yaşlı qadınların qarlarının əlində öpürlər ki, deputat olsunlar. Qardaş, qarı əli öpməklə deputat olmaq olarsa, elə o babalarımız, aqsaqal babalarımız gündə onların əlində öpürdü. Yəni, bu əl öpməklə, bu artisti ilə yenə gedib beşir orada niyə oturasın sən? Abla, yeriyidir, bu gənclər gəlsin, işləsinlər. Bir 5-6 il qabaq mən İsveçrədə idim. Başınızı ağrıtmıram. Oturub söhbət edirik. Orada güneyli dostlarımız da var. 20 ildir orada yaşayırlar. Soruşdum ki, sizin bir probleminiz qalıb mı? Yəni, Avropanın bir göbəyində yaşayırsınız, gözəl, demokratiya, hər şey. İnsanlar üçün hər bir şərait yaradılıb. Dedilər, xoca, 3 dənə problemimiz qalıb hələ. Baraqlandım ki, nə problemdir? Dedilər, bir uşaq problemidir, bir it problemidir, bir də ağac problemidir. Dedim, valla başa düşmədim, izah edeyim. Deyir, hərəmizə bir ağaç tapşırıblar, biz ona qulluq eləməliyik, sulamalıyıq, budamalıyıq vaxtında. Kim it saxlayır, həftədə bir dəfə gəlib komissiya yoxlayır ki, bunun yeməyini, keyfiyyətli yemək veribsiniz, vaxtında veribsiniz, çimizdiribsiniz, yox. Eləməyibsənsə, deyir, cərmək. Balaca uşaqların dərəsinə bir telefon veriblər, nömrəsi ilə ki, kimsin xətinizə dəysən, bu nömrəni yıq zəngilə. Ailədir deyirində, atadır, anadır, uşağın üstünə heçistənini qabula, burada oturma, dur, orada otur. Çəkilir deyir, o anına nömrəni yıq, gəlirlər, cəlb edirlər. Bax, 3 dənə problem, böyük problemimiz qalır. Dedim, Allah eləsin, bu sizin problemləri bizə versin. Bizim problemləri başımızdan əsk eləsin. Yəni, biz də insanıq, biz də o cür problemlərlə yaşaya bilərik, dırnaq arası problemlə. Amma indi bəyək Ruslan da dedi, hamımız da bilirik, hansı çətinliklər var, hansı problemlər var. Avalan, deputat bəyək asfalt çəkəndir, qır basandır, yol çəkəndir. Deputatın ayrı işi var. Deputat millətin gələcəyini fikirləşməlidir, dövlət fikirləşməlidir. Bax, bəyəkləri himni eşitdik biz. Mən o komissiyanın sədri olmuşam, dövlət atributlar nazirlər,
bayraqdır, gerbdir, əlifbadır və s. O himni qəbul elətdirənə qədər mən boğaza yığılmışam. Deyirdilər, köhnə himn qalsın. Çoxu komünistlər idi, 360 deputat var idi o vaxt. Səsə qoyduq, keçmirdi. Və hənələr də buyurdu ki, sözləri Səməd Vurğunundur, musiqisi Üzeyir Hacıbəyevindir, ona görə onu saxlamalıyıq. Mən də deyirdim, abalam, bu himnin də musiqisi Üzeyir Hacıbəyevindir. Əhməd Cavad da yeri cənnət olsun, bu millət üçün canını qoyan adamdır. Özdə bu, Məhəmməd Əmingilin vaxtında qəbul olunmuş himdir. Keşirdə bilmirdim, gücüm çatmırdı. Axırı Yusuf Səmədoğlu'ndan dedim, o da deputat idi, dostum idi, rəhmət idi. Dedim, sən atıma görə bax, bu himni keçirdə bilmirəm. O iclasların birinə dəvət elədim, gəldi. Rəhmətli də biraz kəkirliyirdi, kəkirliyirdi. Dədə mənim deyil, mən istəmirəm o olsun. Ondan sonra o indiki himnə deputatlar səs verdi. Bunu mən niyə danışıram? Yəni, deputatın işi dövlət işidir. Xalqın gələcəyi üçün qəbul olunması qanunlardır. Deputat tanıyıram ki, 30 ildə oturur, hələ bilmir ki, orada nə sənət müzakirə olunur. Sən gelib o yeri niyə tutamsan? Ver o yerləri bu gənclərə oturub işləsinlər millət üçün, xalq üçün. Mən Ruslanı neçə illərdir tanıyıram. Onun xarici səfərlərini də bilirəm, kimlərlə görüşüb. Yəni, yetişmiş bir gəncdir. Biz bunu qolundan tutub irəli niyə verməyək? Ona görə mən sinamızdan xahiş edirəm, o səs verməyə gedəndə tək bu dairədən yox, elə o birisi dairələrdən də bu cür gənclərə səs verir. Özdə o səsi biz uşaqlarımıza veririk. Bugün Ruslan kimlərinə verilən səs gələcəkdə bizim nəvələrimiz, uşaqlarımız üçündür, onu fikirləşməliyik. Bir daha Ruslan, sənə uğurlar arzulayıram. Çox təşəkkür edirəm. Mən istəyirəm bu dəyişəcək insanlar, yəni sabah ayın 9-u Azərbaycanda hökmü dəyişəcək, ayın 9-u Azərbaycanda indiyənə qədər gedən prosesləri dəyişəcək. O təsir gücünü özündə daşıyan insanlardan kimsə ürək sözü olar birdən, biz diqqətsiz deyiləmiş olaraq. Buyurun, anam. Mən bunu dinləyə bilmərəm. Çünki bu sual məni neçə vaxtı, bilirsiniz necə, bu hər birimizin sualıdır. Mən elə gəlir ki, siz hamınız o sualı mən indi deyəndə hamınız deyəcəksiniz ki, düz deyirəm. Niyə görə o 125 deputatın içində olan 70%-i 65 yaşdan yuxarı olan deputatlar təqaüdə biz sadə insanları, bax, hər birimiz burada təqaüdçüsüz, yaşlı insanlar, 65 yaş olan kimi çağırır Abdülkadir, deyir ki, xoş getdin, siz bizə daha lazım deyilsiniz. Bəs necə olur ki, o qanunu qəbul eləyən deputatlar özləri, hər birinin, istəyir, bax, bu elə 33-cü dairədən verən, 15 il deputat olan Mirələmov yoldaş, Hadir Əcəbli, nə bilim, qalanları hamısını bir-bir atan çəkməklə siz özünüz gözəl bilirsiniz. O 125 nəfərdən bir 70%-i, 80%-i 65 yaşdan yuxarı olan, 71, 73, 83, o vaxt, nə vaxta qədər olar? Deməli, qanunları yazırlar, qanunlar ancaq biz sadə insanlar üçündür. Ancaq biz qara, bizi qara pəhlə sayırlar. Bizi, niyə görə bizim bu cavan uşaqlar sabahsı günləri, sabah təqaüdə çıxmağa, heç iş var ki, uşaqlar təqaüdə çıxmağa da fikirləşsinlər. İndi bax, biz yaşlar, hələ mən işə götürmürlər, deyirlər, qocasan, təqaüd vermirlər, deyirlər, cavansan. Mən gözləməliyəm ki, mənim 65 yaşım olsun, mən o dünyada gəlib bəlkə də heç yada da salmayacaqlar ki, ölü pulu verəndə də elə verirlər ki, necə deyərlər, adam utanır. İnanın ki, anam mayın 9-unda pensiya aldı, Böyük Vətən Müharibəsinin dul qadını olduğuna görə
Hər il elə bil ki 50 manat pul verirdilər. Mayın 9-unda təqaüdü aldı. Mayın 13-ündə rəhmətə getdi. O ölü pulu deyirlər o sosial müdafiə fondundan. O pulu mən almağa gedəndə məni məcbur elədilər. Dedilər anam 13 gün yaşayıb. O 13 günün pulunu saxla, qalan pulu gətir, qaytar, ondan sonra biz sənə o ölü pulu verək. Bu belə qanunlar olar. O qədər qanunlarımızda boşluqlar var. O qədər necə deyim sizə, heç bir nə cavanı fikirləşirlər, nə uşağı fikirləşirlər, nə biz yaşlıları fikirləşirlər. İnanın Allaha ki, yaxşı ki, yaxşı insanlar var həyatda. Tanışlar var, opera və balet teatrında işləyən xanımlar var. Dəvət edirlər, gedirəm. İnanırsınız, ora gedəndə mən orada xaricdən gələn, istəyir Almaniyadan, Fransadan, İtaliyadan, dəstə-dəstə 20-30-40 adam gəlir. Baxırsan, hamısı 65-70 yaşında istəyir, İsraildən gələn 90 nəfər mən qrup gördüm. Orada hamısı, orada inanırsınız, gəlirlər, deyirlər, biz təqaüdçüyük. Onlar təqaüdə çıxdılar, bütün dünyanı gəzirlər. Biz buradan bura, heç Bakıdan qırağa çıxanımız olur. Yox, səs olsun. Biz Bakıdan qırağa çıxa bilirik, valla billa heç yana gedə bilmirik. Hansımız hara gedmişik? Birimiz barmağımızı qatdalayaq ki, uşağımızı harasa aparmışıq. Hara gedirsən, istəyir məktəb, məktəbə düzəltmək şirinliyi lazımdır. Gedirsən baxçıya şirinliyi lazımdır. Bu nə qədər olar? Bu şirinlik məsələsi. Deyir, bizdə rüşvət yoxdur, bizdə şirinlik var. Biz doğrudan da həqiqətən də biz dəyişməliyik, valla dəyişməliyik. Bu bataqlıqda boğulmaqdan, boğuluruq da bataqlıqda. Nə qədər olar boğulmaq? Əgər qanun yazırlarsa, qanuna birinci özləri riayət eləsinlər, sonra bizdən tələb eləsinlər. Çox sağ olun. Başqa? Kiminsə nəsə sözü varsa? Bəli? Buyurun. Salam mələkim, axşamınız xeyir olsun hər bir yanımda. Şəxsən mən, Ruslan bəyin namizəddir, seçilib, seçilməməyinə görə mən demirəm. Mən o insanı 2015-ci ildən tanıyıram. 2015-ci ildə o insan mənə dəstək olanda Azərbaycanın heç bir məmurları, heç bir vəzifə orqanları mənə kömək edirəm. Getmədiyimdə qapı qalmayıb, o ölkə olub, hansı qapı qalıbsa mən ora getmişəm, mənim işə də boş qaytarım. Amma o insanın kömək ilə mən hər bir işlə edirəm. Ona görə də şəxsən mən tək özümü götürürəm. Tanıdığım yoldaşlarımı tanıyıram ki, hamısını səsimizdə verəcəm bu insana. Halal o insana. Şəxsən mən sevinirəm ki, Azərbaycanda elə deputat olsun. Dostumuz deyir ki, dəyişəcəyik. İnşallah. Dəyişirik. Var, başqa... Ha, var. Salam qardaşım, mən 8 uşaq anasıyam, bütün hər qapıya gedmişəm, heç bir kəs mənə köməklik eləmir, heç bir kəs 8 uşaq tək başına böyüdürəm, mən sizdən kömək istəyirəm. O bir az siz bir söz işlətdiniz, mən ağladım, siz dediniz ki, mən heç kəs istəmərəm ki, uşaqladım, nə yer sözün desin. Bir dəqiqə hal-hazırda mən ondan alım. Xarş edirəm, mənə köməklik eləmir, bütün qapılara gedim, müdafiə fonduna gedmişəm, hər yerə gedmişəm, bir dənəsi mənə köməklik eləmir. Sizdən artıq dərəcədə bir bacı kimi, bir Azərbaycan vətəndaşı kimi 4 əskər böyüdürəm, 4 qız, 4 oğlan. Sizdən xarş edirəm, mənə kömək edirəm. Mən elə bu əlimdəyikən trubka bir iki dənə söz də mən demək istəyirəm. Mən həqiqətən də istəyirəm ki, gənclərimiz qabağa çıxsın. Gənclərimizə dəstək olmaq lazımdır həqiqətən də. Çünki elə bayaq o xanım dediyi kimi Milli Məclis qocalar evinə oxşuyur. O cürə Milli Məclisi mən istəmirəm. Mən istəyirəm ki, Milli Məclisdə gənclər otursun. Çünki gənclər bizim gələcəyimizdir. Gələcəksiz də həyat yoxdur. Ona görə də gənclərə dəstək olmaq lazımdır. Bu qədər. Mən artıq nəyi görürəm? İnşallah ayın 9-u Xətai seçiciləri.
Yəni Azərbaycanımızın əslində bölmək istəmirəm. Azərbaycanın seçiciləri, amma Xətayda yaşayan seçicilər, burada qeydiyyatda olan seçicilər məntəqələrə gedəcək. Və o siyahıda 5-ci olan, elə ola bilsin ki, qiymətləri də 5 olub. Şəxsən məndə 5 olub, bilmirəm Ruslan bəy də necə olub. Amma bilmirəm, o qiymətlər mənim üçün önəmli deyil, amma sizə 5 qiyməti ilə qiymətləndirəcəyiniz vəkillik göstərə biləcək adama, Ruslan İzzətliyə səs verəcək. İnanıram, Xətai seçicisi bizi seçəcək, Ruslan İzzətliyi seçəcək və öz problemlərinin həlli üçün öz dərdlərini gündəmə gətirəcək, insanları önə çəkəcək. Çox təşəkkür edirik gəldiyinizə görə.